Hello, nasılsınız beybilerim? Bildim aldım altında kaldım. Nasılsınız beybilerim? Gidirem işlerimin dalınca necəyəm? Hoşunuza geldi mi bu günlerin 27 sentyabr? Anam günü de Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfaət eləyirəm. Ermənilərə, yəni haylara və hayları başımıza sırıyan dövlətlərə və onlara dəstək olan dövlətlərə, kimlər ki sırıyır onlara dəstəkdir. Onlara da Allah'tan lənət diləyirəm, amin. Yaşasın ordumuz, yaşasın baş sərkərdəmiz və prezidentimiz İlham Əliyev. Bir daha Allah müharibə göstərməsin. Işıqdan məni görürsünüz ya, yox, belə bir makyaj elədim. Gözümdəki kölgələr şop kolleksiyasından idi. İlk dəfə də etdim, yəni ki, istədi eləyirdim, amma az eləyirdim. İnşallah bu yaxınlarda sizinlə psixoloji videolara, nə bilim, makyaj videolarına geri dönüş edəcəyik. Allahın köməyinlə inşallah. İndi hara gedirəm? Banka gedirəm. Valla sosial müdafiə əlilləri dolayıb. 3-5 manat dilənçi pulu verirlər. Onu da bilmirlər necə versinlər. Həqiqətən, nəzərə alsaq ki, deputatın pulu 5000-dir və mən deputatların ortada bir barmaqla sayılasını görmüşəm. İşləri gücləri də nədir? Deputat ya millət vəkili deyilməsin, müzakirə qoyulsun, ona görə də 5000 minimum maaş alırlar. Mən içəsin öz seçici komitənin deputatını tanımıram ki, yaxınlaşıb dərdimi sərmi deyil. Və yaxud gəlsin mənimlə maraqlansın seçici komitəsində. Adımız yox idi seçki komitəsində. Dövlətə şikayət eləyəndən sonra gəldi. Çünki mən hər dəfə prezidentə səs verirəm. Prezidentə səs verəndə hər dəfə gedirdim. Qırğındavı ilə əlavə seçicidə olurdum. Halbuki biz orada olmalıyıq. Niyə üçünsə bizi dislokasiya salmamışlar. Nazirlər Kabineti ombudsman qarşısından sonra saldılar. Yəni ki, artıq başa düşdü söhbət nədən gedir. Yenə deyirəm, barmaqla sayılasınız, deputatlar iş görür. Başqası. Və nə deyəcəkdim? Niyə deyirəm, əlilləri incidirlər? İnanın, o, mən eşitmişdim bəzilərinə xəbərdarlıq etmədən, bəzi rayonlarda Bakının. Rayonlarda bilmirəm, yəni ki, Bakının rayonlarında, yəni bölgələrdə bilmirəm. Xəbərdarlıqsız beynəlxalq. Oturmuşam, müavinət gəlmir. Neçə vaxtı valla gecikdirmirlər indi adam. Adamın insafı var. Zəng vurmuşam bir tanış qıza. Deyir, onda maması elə bil ki, birinci qrup əlildir. Deyir ki, sən bilmirdin beynəlxalqa. Mən başa düşmədim. Beynəlxalqa keçirdirsiniz, əcəb eləyirsiniz. Amma bir sosial müdafiə, bir zəhmət çəkin. Ya izvişenya formasında, kağız formasında, yazılı formada, ya telefon zəngi formasında, ya mesaj formasında. Ya yazılı mesaj, SMS, WhatsApp. Yəni ki, hər hansı bir formada rəsmi olaraq xəbərdarlıq edin ki, vətəndaş filankəs filankəs və onun qulluq edən vətəndaş filankəs filankəs sizin bank kart, müavinət aldığınız bank kartları bu bankdan o banka köçürülmüşdür. Valla belələri, mən yenə də deyirəm, Sosial Müdafiə Nazirliyi, özlərinə də şikayət məktubu yazanda deyirəm, bilinmir Sosial Müdafiə Nazirliyi, Sosial Terror Nazirliyidir. İnanmırsınız, məktubları araşdıra bilərsiniz. Belələri xalq düşmənidir. Salam, sabah xeyir. Yəni, əlilərə qarşı az qalıb ki, Hitler kimi salsınlar onları bir qaz kabinəsinə boğub öldürsünlər. Ondan başqa işləri yoxdur. Yadınızda saxlayın Sosial Müdafiə Nazirliyi. Az təminatlılar, əlillər və s. bu tip insanlar, cəmiyyət olmasa, cəmiyyətin üzvləri sizlər olmazsa, sizlər bizim hesabımıza maaş alırsınız. Sizləri bizə xidmət göstərmək üçün maaş aldırırlar. Hörmətli prezidentimiz deyib ki, dövlət qulluqçuları xalqın xidmətçisidir. Daha deməyib ki, öz başnalıq eləyən xalqın ağasıdır. İntüz deyin də adın storyda paylaşanda qeyd edəcəm. Amma inanın, Sosial Müdafiə Nazirliyinin SMM menedjeri neçəyinə deyil, adı harada tag olundu. Menedjerlərinin neçəyinə deyil, adı harada tag olundu. Əsas odur, sosial müdafiəni tərifləyim, o saatda baxacaqlar. Yəni, banklarda günah yoxdur. Bu bankdan o banka köçürülür. Banklıq bir şey yoxdur. Sadəcə təqsir Sosial Müdafiə Nazirliyindədir və o nazirliyi başlı-başına buraxanlardadır. Mən həmişə demişəm ki, nazirimiz işləyə bilmirsə, yəni şikayət məktublarında yazmışam, yalan deyilir, başına demirəm. Arxivi qaldırıb baxa bilərlər. Nazirlər Kabinetində mən həmişə yazanda deyirəm, nazirimiz işləyə bilmirsə, nə olsun ki, insan işi bacarmaya da bilər. Zəhmət çəksin, istifasını versin və işi bacaran az təminatlı xalqın, əlillərin, yəni ki, kimlərə ki, bunlar xidmət göstərirlər. Onların, necə deyim, xidmət göstərə biləcək.
onların qeydinə, sözün əsil mənasında göstərir üçün, sosial media üçün yalandan tədbirlər keçirmək üçün yox. Sözün əsil mənasında qeydinə qala bilən birisi gəlib, nazirlik etsin və aldığınız maaşları halallıqla alın. Maaş, halallıq yox, haramdır. Çünki siz qaydına qalmırsınız. Yenə də deyirəm, protokol qaydası var. Mən ayağı qalışlı 3-cü, 4-cü sinif qutaran deyiləm. Yəni 3-cü, 4-cü sinif bitirəndə bilir ki, protokol qaydası var. Xəbərdarlıq olmalıdır. Ən azından mesaj, SMS mesajı, WhatsApp mesajı halında və yaxud da ki, bildiriş formasında poçtla. Ya sizin savadınız yoxdur, protokol qaydasını bilmirsiniz, kimi harada tutdular, gətirdilər, botuzdurlar, onda niyə dövlət imtihanı verirsiniz? Ya da ki, ikinci dərəcəli üzv kimi cəmiyyətin baxırsınız, unutmayaq, hər şey bu miraqdır, bugün biz əlilik, bugün biz sizdən asılıyıq, sabah siz bu cür vicdansız, mərhəmətsiz əlilləri adam yerinə saymayan böyüdən, doğub böyüdən valideynlərini, sizdən törənən övladlarınız və siz özünüz əlili də ola bilərsiniz. Az təminatlı da ola bilərsiniz, hələ bomş və dilənçi də ola bilərsiniz. Unutmayın, həyat bumerangdır. Bu qarğış deyil, sadəcə həyat bumerangdır, xatırladıram. Kainat, evren, Allah, God, Bog, Yaradan, nə istəyirsiniz deyin, hamısını bumerang edir. Görək, banka, Səlim bizdə maska taxmır, soruşdum, deyir, COVID pasport tələb olunmur. Görün, bəlkə verdilər, verməsələr, xahiş eləyim ki, ya maskasız içəri buraxsınlar uşağı, ya da ki, taksi ilə gətirim, pulumun olmayan vaxtı gərək taksi tutum, taksi ilə gətirim, çıxsınlar dokumentləri orada elə qol çəksin, müzahatsın, geri qaytarım. Soruşdum 937 qaynar xəttindən, dedilər ki, bank işçiləri yardım göstərərlər. Valla, hələ ki, bank işçilərlə narazıçılığım olmayıb, bu vaxta cəmə alan edib. İnşallah, indi də halımızdan anlar və bizə yardım edərlər bu məsələni həll etməkdə. Bunlar pul birləridir. Akəndə deyirlər ki, 20 adlarından çıxıb altına qəfi yatırsınız. Özellikləri sizə göstərməsi olmazdı. Saçlarımı göstərim, dünənləri dedim, düzdür, heç keratindən sonra əlamət yoxdur. Dünən dedim ki, yağlar falan eləmişəm, düzdür. Yağlardan sonra haradasa yanıqlarım biraz avazıyıb, yəni elə də nəzərə çatmır özdəki bu rəngi qoyandan sonra. İndi gözləyirəm yanıqlarım şeyləsin, baxdım, buralarında deyil, mən sadəcə arxaya atmışam. Belə uzansın, bir iki aya gedim, belə uzunluğuna toxunmadan rıvanka elətdirim, bu hissələri qat-qat rıvankam. Ki geçsin, yağlara davam eləyim, qəşəng-qəşəng olsun, düzəlsin. Bu arada reklama gəlincə, xüsusilə də yaxınlarım, tanışlar, bilişlər, qohum, əqraba, dost, tanış, qohum, əqnəm. Barter üsulu ilə baxaram kimlə eləməyə, mənim reklam xaricim tək bir storydə bir dəfə paylaşmağım 30 manat. Mən dəqiqli ilə paylaşıram, baxacam. Dəqiqli ilə paylaşım ya başqa bloggerlar kimi paylaşım. Həqiqətən başqa bloggerlar, indi anladım ki, niyə bir dənə o deyirəmə, din paylaşırlar, onda qədər qiymət olur. Min, tək bir story 30 manat. Bir story, bir post. Postum müəyyən müddətdən sonra siləcəm, bir neçə gündən sonra silə bilərəm, saxlaya bilərəm. 50 manat. Yox, YouTube-da da istəyirsinizsə 70 manat. Yox, əgər deyirsiniz ki, izləyicim azdır, əziz yaxın ətrafım, onda mənə heç nə deməyin, yoxsa sonra aydın olur ki, mənim yaxınlığım puldan ibarətmiş. Pul verməyə gələndə həşir qoparanlar, o sözü mənə deyəndə, onu mənə sübut eləmək üçün bilirsiniz nə edirlər? Götürlə mənim xidmət haqqımı ödəyirlər, deyirlər, ala bu sənin xidmət haqqın. Mən nəminə altda qalan, kürək altdadır, altda qalanlardan deyiləm. Xidmət haqqı demirsən, düzdür, bax, sənin dostluğun budur, amma mən sənə köçürüm. Bundan sonra da kim mənə yaxın ətrafı müraciət eləsə, dediyim qiymətlərlə. Uzaqdakılara da baxaram. Yəni ki, puldan əlavə hədiyə xidmət, hədiyə satdığı məhsul, hədiyə
istehsal elədiyi məhsul, yəni qədir qiymət bilməyənlər üçün. Xidmət üçün, məsəl üçün tatuaj, nə bilim, obursu, bubursu, bu tip tatuaj, əgər xidmət o pulu pul yerində, o heç, xidmət normal paket halında. Yəni tatuajdırsa, nəyinsə tatuajı da permanent edirsə, filan bəs məkan korreksiyası üstündə olur. Və mən də bundan sonra digər bloggerlar kimi çox az miqdarda storyda göstərəcəm. Gedən gedər, getməyən getməz. Nə mən, nə çox izləyicisi olan blogger var. Borcu deyil ki, zorlama izləyicini gətirib müştəri eləsin. Yox, əgər izləyicim azdırsa, su istifadə etməyin, gedin kritik götürün, nə bilim, ne inirsiniz, eləyin. Kimlər gedir, kimlərin çox izləyicisi var və fikriniz elə bilirsiniz ki, onlardan gələcəklər, qoy gəlsinlərdir, mən baxıb sevinərəm. Ki, sizlər qabaqdasız, gedin onlara, bak, kredit alın, ödeyin. Nə buyum? Hə, dostluq da, yaxınlıq da pulmandır, okey. O elə olsun, elə olanda adamın qədri, qiyməti bilinir. Çənəsinə şey taxanlara oxşadım onu. Çənən sağlamaması üçün belə nə deyirlər ona yadımdan çıxdım. Bildizdən nə takırlar, belə bandaş. Hə, nə deyəcəydim, dedilər ki, gətir eybi yoxdur, maskasız həll eləyərik. Ya içəri buraxarıq, 2 dəqiqə o çirətsiz alar növbəsiz, ya da ki, maşında, maşına yaxınlaşıb qol çəkdirərik. Gedim uşağı götürüm mama ilə, çünki birdən o qol çəkər gedər, mən öz kartım üçün gözləməli olaram. Mənim zəmək. Sevinir ki, aparım. Səhərdən başlamam, rəmi maşından aparım. Taksini də çağırmışam, hələ gəlib çıxmaq bilmir. Elə belə belə ki, dəqiqə mesaj göndərirlər, hələ mesaj gəlməyib. Bizim Səlim maşını gözləyir, əsəbləşir, niyə gəlmir. Maçılı mamanı, mamam maçılı. Mamanı. O, orada bizim maşın deyil, maşın gəlsin, elə bilir bu deyə maşın. Səlim, maşınımız gəlsin. Gəlsin, gedir də qaqa. Hoş salamir ama maşındaki gələn cürəyim üzüldü. Gözdə. Səlimlə, sağ olsun Beynəlxalq Bankın əməkdaşları, bilmirəm hansı filialıdır. Burada Şərifzadədə kollecin yaxınlığında, tip kollecin yaxınlığındakı olan əməkdaşlar kömək elədi. Kassadakı əməkdaşlara, ümumiyyətlə bankın əməkdaşlarına, xüsusilə də ki, qapıda mühafizədə olan polis əməkdaşına adını bilmirəm, heç birinin adını bilmirəm. Burdan dərin təşəkkürümü bildirirəm. Çox təşəkkür Beynəlxalq Bankı, yəni əlilin qeydinə qaldı. Sən növbəsiz xidmət etdi, sən də kartın alınmasında çox yararlı oldunuz və səmərəli kömək etdiniz. Çox təşəkkür edirəm bankın əməkdaşına və o polis əməkdaşına, polis mühafizədə olan polis əməkdaşına. Çox-çox dərin təşəkkürlər, sağ olun. Səhərlərin üçün ehsan verilə, Allah qəbul eləsin. Mən də ehsandan daxdım, Allah qəbul eləsin. Rəhmət eləsin, deyilir, şəhidlər ölməz, vətən bölünməz. Bəli, xatirələrimizdədir. Amma o şəhidin, nə bilim, valideynindən, uşağından soruşun, görün, ölüb, yasaqdır. Yəni, ana onu qucaqlayamayacaq, oğlum deyib qoxlayamayacaq. Saçlarını sağlamayacaq. Allah şəhidlərimizə rəhmət eləsinlər, mən yadırlar, nə tahmin edəm.